Salam əzizim vətənlər, dəyərli dostlar, hörmətli xanımlar və bəylər. 127671 nəfərdən ibarət böyük bir ailə ilə mübarizəmizi davam etdiririk. Yeni qoşulanlara xoş gəldin deyirəm və efirimizi başlayırıq. Bugünkü verişimizin mövzusu bu seçki cinayətinin qarşısını almaq üçün sənin təklifin nədir? Hamıya bəllidir ki, dünyanın gözü qabağında həyasızcasına bir oyun oynanılır. Bu, Azərbaycan xalqını təhqir eləmək, saya salmamaq, ələ salmaqdır, dostlar. Bu onun da açıq belə, həyasız forma deyirlər ki, əslində olsa bu, bir daha Azərbaycan xalqın iradəsini sındırmaq niyyəti ilə atılan addımlar, edilən hərəkətlərdir. Azərbaycan dırnaqarası müxalifəti ilə hakimiyyəti birləşiblər, xalqımıza qarşı ağıllı başlı belə döyüş aparırlar. Siz, mən söz tapıram bu yaranmış vəziyyəti ifadə eləməyə, necə, hansı sözdən ifadə eləyim ki, insanlara çatsın bu baş verənlər, nə qədər təhqiramiz, alçaldıcı bir şeydir. Sizə bilirsiniz ki, ingilislər, fransuzlar, almanlar bu baş verənlər anaz eləmirlər, başa düşmürlər ki, eləməliyib, prezident vəzifəsi növbəti dəfə işğal eləmək üçün, hakimiyyəti zəbt eləmək üçün, hansı oyunları qurur ölkədə, sən demə, İlham Əliyevə rəqib olan, sən demə, prezidentliyi iddiasında olan parlamentdə bəzi adamlar var imiş. Mən işitdim ki, nədir, Razıquliyevdir, kimdə odur, sonra Fazıl Mustafadır, bir neçə adam namizədliyini verib. Hətta Eşad Quliyevdir, Abdüleyevdir, kimdə o da veribdir, deyilər. O da veribdir. Namizətliyini. Əslən vətənlər. Azərbaycan müxalifəti bölüb iki yerə. Hakimiyyəti birbaşa dəstəkləyənlər müxtəlif formalarda, müxtəlif üsullarla namizətliyini görür ki, kişi nə olub, prezident olma iddiasındadır, namizətliyini verir. Və başlayır İlham Əliyev tərifləməyə. Bir qrupdan tapşırıq verilmək ki, zəzə baykot adından xalqı fəallıqdan kənarlaşdırın, genotun evizdə. Üçüncü bir qrupda peyd olubdur ki, nə namizətliyini verir, nə baykot edir, açıq və həyasız şəkildə Əli İnsanov kimi hakimi İlham Əliyev dəstəkləyir. Və bunun üçündən müxtəlif argumentlər gətirirlər. Dostlar, biz dünənki verilişdə yəqin hamımız gördünüz, iştirak elədiniz, nəticələri də bilirsiniz, biz belə bir sorğu keçirdik. Sizin namizədiniz İlham Əliyev və sual. Alternativ göstərmirik. Niyə mən bu sorğunu belə qoymuşdum? Özüm üçün şəxsən Azərbaycan vətəndaşı kimi, bu neçə ildir bu işə aparan bir adam kimi, özüm üçün müəyyənləşdirdim ki, doğrudan da biz doğru yoldaq, yoxsa yox. Azərbaycan xalqı İlham Əliyevdən razıdır, yoxsa yox. Bəlkə mənə doğrudan da yanlış oldayam. İlham Əliyev Azərbaycan xalqı sevir. Mən yanlış hərəkət edirəm. Mən xalqın sevdiyi bir böyük dünya siyasətçi bulan dediyi kimi siyasətçiyə qarşı çıxıram. Mən niyə günah batmalıyam ki? Mən niyə xalqımın arzu və istəklərinin üstündən xətt çəkməliyəm? Niyə onun arzularının həyata keçməsində mane olmalıyam? Deyə fikirləşirdim. Ona görə dünən bu sorğunu keçirdik. Sorğuda əzizlər vətənlər 1000 nəfər iştirak elədi düz. 1000 nəfər. 91% dedi ki, biz İlham istəmirik. Eşidirsiniz? Bu obyektiv bir seçkidir, sorğudur. Biz bunu sizin gözünüzün qabağında qoyuruq canlı yayına. Siz də iştirak edirsiniz. 1000 nəfər iştirak elədi. Bugün də demişəm, sorğu qoysun da, qoysalar onu da canlı göstərəcəm mən sizə. Buyurun. İlham Əliyevi 91% istəmir. Onda acaba bu müxalifətdən kimləsə çıxıb İlham Əliyevi belə dəstək verməkdə məqsədləri nədir? O da doğrudan mı müxalifətdilər? Özləri cəhənnəm,
Özlər bir yana. Bu seçkidə əllə düşən imkanlardan istifadə edib, rejimi dəyişdirməyə cəhd eləmək istəyənlər, xalqı bu bəhanədən istifadə edib, bir daha təşkilatlandırmaq istəyənlərin də əleyhinə ciddi kampaniyalar aparılır. Niyə, nə məqsədinə? Bunu niyə belə eləyirlər? Sən seçkiyə getirsin, getmə. Sən seçkiyə gedənləri niyə xəyanətkar adlandırırsan? Dünən dostlar, bizim efirdə müxtəlif mövzulardan danışdıq. Eləcə də Rəstun bəy seçki niyə belə növbədən kənar təyin olundu? Mümkün variantlar nədir? Nələr baş verə bilər ölkədə bu seçki ilə bağlı fikirlərini dedi. Mən bəzi materialları verdim Dürən efirə. O efirlər, o materialları biz sizinlə bir yerlə şərh edə bilmədik. Və tamaşaçıların xahişi ilə mən bir daha o həmin materialları bugün sizə təqdim edəcəm. Dostlar, niyə bu şey baş verir? Niyə dünyanın gözü qabağında böyük tarixi keçmişə, şərəfli bir keçmişə, tarixi malik olan bir xalqı bu qaydada ələ salırlar ki, sən nə istəyən istə, nə istəyən elə, mən özüm belənsi oyunbazlıq eləyib, seçki keçirib, özümü prezident elə eləyəcəm. Sən demə, Rzaquliyevdir, kimdir? Budur, ya Fazil Mustafadır bunlar, sən demə, prezident olmaq istəyirlər. Namzətləni verirlər. Və İlham Əliyevi tərifləyirlər. Eşad Musayevə, Eşad Musayev dedilər ki, o da veribdir. Namzətliyin özə çıxıb efəs şeyi tərifləyir. İlham Əliyevi tərifləyir. Bu bir isə deməkdir bu. Dostlar, başa düşürsün nə deməkdir? Bu baş verən hadisəni Azərbaycan xalqı mahiyyətcə dərk eləməlidir ki, bunu təhqir edib ələ salmaqdır. Normal bir xalq özünə bu şeyi rəva bilməz, imkan verməz ki, müxalifət adından hazır bir gədə dura, özün belə para, hakimiyyətə nökərçilik eləyə. Hakimiyyətə dəstək verə, özünə müxalifətçi kimi təqdim eləyə. Prezidentinə namizədliyini verə, ki, o alternativdir. Və dura rəqibi tərifləyə. İlham Əliyevin əvəz edilməzliyini xalqın beyninə yeridə. Və yaxud da baykot adına xalqı çağırakı olsun evuzda dərlər, ehtiyac yoxdur, qoyun eləyirləsinlər. Dostlar, siz bilirsiniz ki, bizim dini kitablarımızda, istər İslamda, istər İncildə, istər Yahudilərdə kitablarında, Allah-u Teala bəzən müəyyən ayələri, öz fikirlərini bizə misallarla çəkir və o misalları da çəkəndə çox vaxt xalqı qoyuna və peyğəmbərlərə də çobana bənzədir ki, sən öz sürünlə necə rəftar edəyərsən? Mən xalqımızı qoyuna bənzədib, müxalifət liderlərində çobana oxşadıb, sizə bir misal demək istəmirəm. O, Allaha məxsus misaldır. Mən onu bir misal çəksəm, düzgün başa düşülmərəm, amma mən başqa bir misal demək istəyirəm, istəyirəm hər birinizdə cavab verəsiniz. Təsəvvür edin ki, çobansınız, dağda qoyunu tarışsınız. 15 dənə itiniz var. Sürünü qorumaq üçün. Canavar hücum edir sürüyə. Başlayır söyməyə. İtlərin də qorxusundan qaçır. Sən çoban olaraq nə etməlisən, nə edəcəksən? Vəzifən nədir? Hər biriniz özünüzü çobanın yerinə qoyun. Deyək ki, sən 15 dənə itin var. Bədliyə, itin lap hamısı da olmasa, yarısı qorxub qaçıb. Sənə kömək eləmirlər. Canı burada sökür. Sən neyinə zəksən? Çox xahiş edirəm. Hamı fikir yazsın. İstəsəz zəng edib, fikirinizi canlı efirə deyə bilərsiniz. Bugünkü mən linki atacağım bu söhbət pəncərəsinə. Xahiş edirəm, kim istəyir, qoşulsun canlı olaraq söhbətə iştirak edəsin. Unutmayın, hər birimizin taliyyə əll olur. Qadalarımızın gələcəyi talib, gələcəyimiz həll olur. Dövlətimizin taliyyə həll olur. Özünü kişi sayan, özünü ləyəqət vətəndaş sayan bir kimsə bu məsələyə laqeyd qala bilməz, qalmamalıdır. Qərib Nəbiyev yazıq, itlər qorumaq.
Mirəli mövzumu yazdı ki, çomağımı işe saracağım. Çox şükür, axı ki bir nəfər çomağı yadan düşen kardeşimiz oldu. Elvan Əzizov, mən axıra qədər qoyunlarımı qoruyaram. Abid Qafarov, Allah'ın salamı olsun amıya. Eşk olsun Abid Bey. Bizden nəsə salam olsun. Var ol, təşəkkürlər. Mahmud Bağır oğlu, Bağır oğlu canavarı öldürərəm. Hüseyin Hüseyinov, itləri qorumaq nə mənada deyil, itləri qoruyuram, başa düşmürəm, orada canavar sürdün, sökür. Burada Azəfizm TV Şirvan yazır ki, Ərəstun bəy namizədliyini verməlidir. Xalqı Hüseyin Ələkbərli, İlham Əliyev, Heydəroğlunun yanındadır. Hüseyin Ələkbərli belə sevir ki, xalq İlham Heydəroğlunun yanındadır. Ola bilər, görə hansı xalqdır biz min nəfər arası soğuk getirmişik, qardaş. Sənə quzu kəsim 91%, yəni 9-12 deyir ki, ilham istəmirik. Başqa adam istəyir. Başqa adamı sonra biz yenə səs verməklə müəyyənləşdirdik ki, xalq daha çox kimi istəyir. Hələ iti bir gündə ehtibar etmərəm. Mən sizə demirəm ki, o itlərdə sual vermədim. Mən sizə sual verirəm ki, çobansınız, bir dənə canavar hüzum eləyib sizi sürüyə. Bir dənə canavar. Sənin də deyək ki, 60 dənə itin var. Və o 60 dənə it ya canavara kömək eləyirlər, ya qorxub qaçırlar, ya yatırlar, pəyədə çıxmırlar eşə. Sən çoban olaraq nə edəcəksən? Mehman Hüseynov soruşur ki, niyə Abid Qafarov namizəd olmur? Mən də yalıya soruşuram, o sual verirəm. Eşad Fazil, aha, Səməd Vəzirov burada yazdı ki, görək nə yazıb Səməd Vəzirov? Elşad, Fazil, Razi, Qüdrət və Zahiddənsə Hafiz Adəyev yaxşı adamdır. Başa düşmədim. Elşad, Fazil, Qazi, Qüdrət və Zahiddənsə. Səməd və başa düşmədim. Nə demək istəyirsiniz? Çobanın itə nə daxılı var, canavarın nə daxılı var? Əslində baxsanız, dostlar, burada qardaşlarımızı cavab verdilər və doğru cavab verdilər. Çobanın 500 almaqda maşallah az yoxdur. Sənin bütün itlərin satıla bilər, qorxaq ola bilərlər, ələ alına bilərlər, hətta keçib canavarın tərəfindən sənə hücum edə bilərlər. Sən çomaq işə salmazsan, bir cümə belə haray salıb, kəndi köməyə çağırmazsan. Köməyə insan çağırmazsan, insan, şəxsiyyətləri çağırmazsan, gəl cəmə gəlin, sülünü parçalayıb canavar. Amma bizdə neyin ilə bir baxın, canavar hücum edibdir sürüyə. Biri deyir ki, baykot edək. Biz bu prosesdə iştirak edə bilirik. Bu xəyanətdir. Pafosdanla deyirlər, danışırlar belə cəmini görəcəksiniz. Və tərəfdarlar təbii ki, urey, urey, urey. Ay, ay, ay. Dostlar, bu qaydada getməz. Getməz, heyifdir bu millət. Bu millət heyifdir. Askeri və ekonomik olaraq güçləndikcə, umutlarını bize bağlamış olan dost ve kardeşlerimizin özgüvenleri de arttı. Artık hem İslam aleminde hem Türk dünyasında geçmişe göre çok daha farklı, çok daha olumlu, çok daha cesur bir hava vardır. Karabağ'ın işgalden kurtuluşu bu havayı daha da güçlendirmiştir. İleyi de dedi ki Hazarat. Erdoğan doğru mu deyir? Azərbaycan xalqın öz güvəni artıb mı? Siz indi özünüzə güvənirsiniz mi? Öz gücünüzə. Doğrudan mı artıb bizim öz güvənimiz? Sağ olsun Türkiyəmiz, yaxşı ki Türkiyə var. Qarabağın azad edilməsini təmin etdilər, sağ olsunlar. Amma mənim xalqımın öz güvəni öz bərpa olmuyor. Həqiqət təqdirdə bu siyasi oyunbazlığa, seçki adı altında bu tərbiyyəsizliyə yox deyərdi millət. Çıxar küsələr ki, ey, bəhsə doladın məni sən. Ya adam kimi seçki getirəcəksən, adam barası kimi MSK olacaq, dairə seçki məntəqələrin tərkibi dəyişəcək, ya da mən sənə imkan vermərəm, mənə ələ salasan. Amma hamı deyəndə mən ortada sizlərin siyasətçi kimi, müxalifətçi kimi tanıdığınız insanlara deyirəm,
çok büyük hevesle bu oyunda özünə məxsus ona tapşırılmış, verilmiş rolu böyük məharətlə oynamaqdadırlar. Hamınız bunu görürsünüz. Sizin gözünüzün karşısında baş verir bu şeyler. Çok təəssüf. Hansı milleti bugün əsadırlar? Baxın görün. Azərbaycanda bugün iki zehniyyət, iki mənəviyyat, iki əxlaq durub üzbəyiz. Biri heydərizmdir, biri də bu ixında gördüyünüz əxlaqdır. Bir tərəf yeni bir nəsil böyütmək istəyir. Yeni bir Azərbaycan nəsli tərbiyə eləmək istəyir. O biri tərəf onu sındırmaq, məlif eləmək, aldatmağa çalışır. Ələ salmağa çalışır, öz gözündən salmağa çalışır. Onu dünyada qabiliyyətsiz, səviyyəsiz, ləyəqətsiz, iradəsiz, öz haqqını qorumağı bacarmayan bir toplum kimi, bir kütlə kimi təqdim etməyə çalışır. Yəni sizi, mən də daxil olmaqla bizi dünyaya iradəsi olmayan, ləyəqəti olmayan, yəni öz hüquqlarını qorumağı bacarmayan bir kütlə kimi, simasız, şəxsiyyəsiz, şərəfsiz bir kütlə kimi təqdim etməyə çalışırlar. Ölkədə seçki adına baş verən bu məsələni Avropalılar o qədər gözəl bilirlər, o qədər gözəl başa düşürlər. Ola bilsin ki, Azərbaycanda kimsə özünü qanmazlığa qoyub güya başa düşmür, nə baş verir? Belə ola bilməz. Biz buna imkan vermədik, dostlar. Mən sizə dünən təqdim elədim. Bu seçkidə bir neçə yanaşma var. Azərbaycanda ən çox belə deyimlər sizə təbliğ olunan, tanınan, testi televizyalarda gördüyünüz adamların bir insanın mən sizə mövqeyini təqdim elədim. Dünən bugün də təkrar təqdim edəcəm ki, məhz bugün söhbətimiz o barədə olacaqdır. Niyə bu şeylər baş verir şəxsən, mən anlamış deyiləm. Adamlar bunu necə elə bilirlər? Necə, nəyə arxalın olub bunu eləyirlər? Görünür, xalqın belə laqeydliyindən, ictimai qınağın olmaması, bunları arxayın salıb ki, elə onlar da eləməliyib kimi, elə alçaqı elə bilərlər. Xalq onsuz da başa düşmür, üzr istəyirəm, hamınızdan qanmır, tərk eləmir. Elə belə bu xalqı bu da azdır. Bu xalqı bu da azdır deyə bu prinsiplə də əlalə veriblər eləməliyiblə tərbiyyəsizlikdə iştirak edirlər. Çox təəssüf. Niyə belədir? Çünki, dostlar, bu hakimiyyət, cinayətkar hakimiyyətdir. Və bunlar kimi. Müslüman oldum. Allah məni öldürərdi, boğulum qalardı. Mən ora qafa açmazdım. Mən sizdən bunu xahiş eləməzdim və deməzdim ki, bunu adamlara verin, mənim oğlumu işə götürsün. Və deməzdim ki, bunu adamlara verin, mənim oğlumu işə götürsün. Ki, bunu adamlara verin, mənim oğlumu işə götürsün. Görürsünüz, dostlar.
bir dövlətin ki təhlükəsidir xidmətin rəhbəri dələduz və rüşvətxordur, bir dövlətin ki baş prokuroru dələduz və rüşvətxordur, bir dövlətin ki ali məhkəməsinin sədri dələduz və rüşvətxordur, bir dövlətin ki parlamentinin üzvlərinin 99% dələduz və ələyri cinayətkarlardır, bir dövlətin ki bütün hüquq mühafizə orqanları, polis orqanları, məhkəmə orqanları dələduz, rüşvətxor və cinayətkardırlar. Onlardan bundan artıq işte gözləmək olmaz. Bu adamlar ələ verib bu cinayətkar fəaliyyətlərini davam etdirmək niyyəti ilə qurduqları bu cinayət dövlət adı altında qurduqları bu cinayətkar təşkilatın ömrünü uzatmaq üçün əllərindən gələn hər şey edəcəklər. Bu bəlli. Bəs sən kimsən? Bəs sənin vəzifən nədir? Sən qardaşım otursan, həyat yoldaşından bu yaqa tamaşa edirsən. Sənin həyat yoldaşın qarşısında vəzifən nədir? Sənin gül kimi balalarına otub baxırsın da bu dəqiqə. Allah xoşbaxt eləsin hamısını. Buradan da salamlayıram. O gül balalarımızın qarşısında bizim vəzifəmiz nədən ibarətdir? Biz başımız sola başağı belə getməliyik ki, onlar nə istəyirəsinlər? Özləri özümüzü istismarlədilər, məhvilədilər, ömrümüzü aldılar. Balaları da balalarımızı mı minsinlər? Uşaqlar, dönün atanızdan soruşun ki, ata, mənim gələcəyimi düşünürsənmi? Mənim gələcəyim üçün, normal adam balası kimi, o dövlətdə yaşamağım üçün nə etmişsən xahiş edin uşaqlar? Dönün valideynlərinizdən soruşun, qadınlar, dönün yapışın ərinizin yaxasından soruşun, ya kişi, sən doğrudan mı kişisən? Mən bir qadın kimi sən niyə qadınlıq eləməliyəm? Niyə sənin qabağını yemək qoymalıyam? Niyə sənin dəm geyimini tüləməliyəm ki, öyrənib aldarın? Niyə? Və sənin kişilik funksiyon nədir? Sadəcə yataqda yatmaq? Yox, kişilik bu deyil. Quran-ı Kərimdə deyir ki, qadını iqtisadi, maddi və mənəvi baxımdan hər tərəfi təmin etdiyinə görə kişiyə tabi olmalıdır qadın. Kişi qazandığını qadının xidmətinə qoyduğuna görə qadın onu kişi saymalıdır, onunla hesablaşmalıdır. Ona ər kimi hörmət eləməlidir. Niyə? Çünki o da qadınla hörmət eləməlidir. Qadınla sahib çıxmalıdır, hər tərəfli. Bu günləri Azərbaycanda o Hazbala deyirdi ha, ki bir dənə kişi var edəməliyib, belə baxıram, deyəsən o düz deyirmiş. Ailəsində qadınla sahib çıxan, onun istənilən kimi yaşada bir dənə edəməliyibdir. Bir də onun cinayətkar bandası, təşkilatının üzvləri. 9 milyon 900 min Azərbaycanlı bu günləri qadınla kişilik eləmir. Biz qadınlarımıza kişilik eləmirik, övladlarımıza atalıq eləmirik. O dünyada Allah nə cavab verəcək? Mən sən heyvan yaratmışdın ki, mənə yeyim, yatım, gəvşəyim. Bu nə qədər bir davam eləyə bilər?